Salam əziz YouTube izləyicilərim. Bugün çox önəmli olan hamiləlik skrininqləri haqqında sizə geniş məlumat vermək istəyirəm. Ümumiyyətlə, hamiləlik kontrolu çox önəmli məqamlardan biridir. Normal bir qadın hamilə ikən 9 aylıq hamiləlik dönəmində ən azı 7 dəfə öz mama ginekoloqunun kontrolunda olmalıdır. İlk gəlişi zamanı hamiləlik təsbit edildikdən sonra 6-cı 10-cu həftələrdə qanın ümumi analizi, sidiyin ümumi analizi, torç paneli, hepatit testləri, tiroid testləri mütləq qaydada verilməlidir və ultrases müayinəsi zamanı hamiləliyə baxış, dölün inkişafına baxış. 10-cu 14-cü həftələr içində isə Down, Edward, Patau kimi xromosom anomaliyası və digər xromosom anomaliyalarını inkar etmək üçün ikili test və yaxud da ki fetal DNA testini verməyiniz məsləhətdir. Fetal DNA testi üçün ideal həftə 10-cu 14-cü həftədir. Fetal DNA testi ikili testə nisbətən daha informativ test və bir də fetal DNA testi, yəni NIPT test zamanı biz həmçinin doğulacaq körpənin cinsiyyətini də öncədən belirləmiş oluruq. Sonraki kontrollər zamanı 18-ci 24-cü həftələr arasında isə dölün anatomik dəyərləndirilməsi, doppleroqrafiyası müayinəsi mütləq qaydada hər bir hamilənin verəcəyi müayinə metodudur. Əlbəttə ki, protokollara uyğun olaraq hamilələrin gəlişi zamanı burada qan ümumi analizi və digər qan testləri, sidium analizi testləri mütləq qaydada ultrases müayinəsi ilə birgə verilməlidir. 24-cü 28-ci həftələrdə isə qlukoza tolerantlıq testi və yaxud da şəkər yükləmə testi hamilələr üçün çox vacib testlərdən biridir və hər bir hamilənin bu testi verməyi məsləhət görürəm. Əlbəttə ki, hamiləlik patoloji bir vəziyyət deyil, fizioloji bir haldır. Lakin nəzərə alsaq ki, hamiləlik dönəmində yanaşı gedən xəstəliklər və hamiləliyə bağlı bəzi problemlərin ortaya çıxması ana və döl üçün əlbəttə ki, gələcəkdə fəsad yarada bilər. Ona görə də əziz hamilələr, çalışın, hamiləlik kontrollarınızı vaxtında edəsiniz ki, gələcəkdə həm özünüz, həm körpəniz üçün sağlam bir şərait yaratmış olasınız. Əziz YouTube kanalımın izləyiciləri, bu mövzu ilə bağlı suallarınız varsa, mütləq qaydada videonun altında şərhlərdə qeyd edə bilərsiniz. Bu və bu kimi videolarımın davamını görmək istəyirsinizsə, səhifəmə abunə olmağı unutmayın.